Hamı salamlar dostlar, mən Şamil. Deməli, bugün 9 maydır. 9 mayın şərəfinə deməli retro görüş keçirilir. Retro avtomobillərin görüşüdür. Ağşərin bulvarı tərəfdəyik. Deməli, ilk öncə gəldik, prosta belə baxaq hərbi qənimətlər parkına. İndi gəldik, prosta Heydərlə baxdıq. Deyik, gedirik, dərişi gördüyünüz kimi. Orada Moskvic var, 011 var. Zaplar indi fırlanıb gələcəklər belə. Belə bir şey, Heydər, salam, necəsən? Çoxdan da yoxsan, efirdə. Hə, nə var, nə vurad, işgiz. Ancaq işgiz, ancaq işgiz. Heydəri inanam, özüm də tapa bilmirəm, bütün gün işlədi. Heç bir şey, görək qabaqda bizi nələr gözləyir. İnanıram ki, bugünkü günümüz də çox maraqlı olacaq. Ümid varam. Öpürəm hamınızı, bir də aşağıdan çıxan Instagram hesabıma takip atmağı unutmayın. Sizə keçid alaq videomu. Qəşəng zaplıdır ya. Bəyəndim. Yavaş yavaş hamı yığışır. Orada da 2 dənə olan bir var. İnan mənə elə bir maşınlar görəm hal-hazırda ki, yəni retrolarla düzü çox da maraqlanmırdım, amma görürəm indi ki, maraqlı retrolar var Azərbaycanda. Görmədiyim maşınları görəm. Özümə də ləzzət eləyir, həqiqətən. Bu zapı var idi orada qara, onu vaxşam heç görməmişdim. Çox peçaz bir şeydir. Konkret Stains oxşuyur. Stains oxşuyur. Konkret. Zapıdan səhv çıxmır. Yəni, ideallıqla yığırlar. Görürsən, odur. Ləzzət eləyir. Ləzzət. Gəlmək istəmirdim. Kimə? Perdoqla. O üçün məkanı dəyişdi, indi fərqli bir məkandayım. 15-20 maşın hər iki yığışıb. İndi göstərdim sizə nələr var, nələr yox. Maraqlı maşınlar var əslində. Onları da göstərim sizə, özünüz də görürsünüz. Deməli, birinci Volqalar başlayır orada, sonra Zaplılardır. 011-lərdir, sonra Vazlar gedir. Canım istədirsin, sonra Moskvicdir, o da Moskvicdir. Bir dənə Zapı buradan gəlir. Soram. O kalan maşınlar var, bala balda yığışırlar. Orada da 2 dənə stains görürəm. O tərəflərdə artıq 2 dənə stains var. Hə, Heydər. Soram, hələ ki azlıq da elə bir. Hələ bir ki, hələ ki azlıqdır, amma düzələcək, səbirli olun. Mənim burada bir dənə 011 var. Göstərim sizə. Babın 011. Gördüyünüz ki, pneumasız adı var. Normal notu. O birisilərdə pneumazad yoxdur amma görmədim, hələ ki heç nə görməmişəm. Normal oturur, qəşəm oturur. Perdoq heç də, perdoqdakı azəlo həmişək kimi. O olmasa olmur, ən azından bir dənə ondan olmalıdır. Şolar, deməli bu tərəfləri sizə göstərmədim. Qaz 24-lər buradadır, Volqalar. Odur. Bir dənə 03-miz var burada. Qəşəndir ya. Nədə, bayaqdan fikir verəm, bütün hamısı polkası var. Retro və polka, nə bilim. Bir neçə dəqiqə sonra. Olar, indi gəlin bunun effektinə baxaq da, görək necə bir şeydir bu. Düşünürəm ki, dəli kimi bir şey olacaq. Oyda, Allah, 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 Allah. Allah, qəşən. Kuzo dağılır ha. Qəşən. Biz idə əylənir yözmürsün belə də. Qəşəkdir, qəşək. Qəşək, çox sağ ol. Heydər, bəyəndin? Xoşva gəldi. Baba, sən demək tək 6 xrom deyildin. Basovka da var. Qəşəng. Baba, gəlin uşaqlar, sizə zapını göstərin. Deməli, o Perdoq. Pis deyil, o Perdoq, yaxşıdır. Təkənlər də enləşdirilib, biraz da qəşəng göstərir.
Problem deyil. Salam əleyhissən burada. Soram. Gəlin. Maraqlı bir şeylə göstərəcəm indi sizə. Uşaqlar, bu bir siz nə istəyir? Deməli, 4 dənə xrom var burada gördüyünüz kimi. Mən bu onu istəyir ki, 2, 4, 6, 4 dənə də burada 10 dənə xrom kolonka. Altına da bir dənə basovka olur, söhbət bağlanı. Olur konkret Niva polkası. Burada bir dənə də göy rəngdə zafımız var. Bunu da... Burada qəşən perdoku var. Səliqəli perdok deyərdim hətta. Salonda səliqəli. Baba, bunun qəşən rəngi var. Odur, bu qəşən rəngi var. Bax, bunlar başqa məsələ. Bunun da qəşən rəngi var. Qara heç qaraya vuruldum. Konkret stains oxşur da. Amerikan stilində yığılan bir stains deyə bil. Bu nə malın olan bir. Alam bilər, maşallah, çoxdur. Rəngləri sadəcə olaraq tonla fərqlənir. Salam, hardan tanıyırsan məni? Hə? Hardan tanıyırsan məni? Doğrudan? İzləyicilər burdan nə demək istəyirsən? Salam, prosta salam. Onlar da sənə salam deyir. Belə, burda... Bax, bunun da rəngi qəşəngdir. Bax, odur. Qəşəng rəngi var. Moskvic, bir yandan 011 sarıdır. Amma bunun rəngi biraz fərqlidir, tonu biraz fərqlidir. Ola bilər ki, videoyla onu göndərə bilmirəm, sizə göstərə bilmirəm. Amma ki, yəni qəşən rəngi var həqiqətən. Uşaqlar, indi oturmuşum 011-in içində. Gördüyünüz kimi belə. İndi gedirik, bizim masazıra gedirik, hə? Yox desin, Montina. Montina, Nərmanova gedirik. Burada da arxada... Maraqlı söhbətlər var. Qəşəng sən, odur, xoşum gəldi. Qəşəng deyəndir. Gəlib çatmışıq, Montindəyik. Yığışıb layan uşaqlar var. Absalovka budur. Hamı yığışır yavaş-yavaş. İndi oturub bir stəkan çay da içəcəyik. Düşünürəm ki, bugünkü video sizə maraqlı oldu. Həmçinin mənə də maraqlı oldu. Görmədiyim retro, sovet, köhnə maşınları hamısını gördüm bugün. Hamısı olmasa belə, amma müəyyən bir faizini gördüm və gördüm ki, Azərbaycanda həqiqətən retroya qarşı çox bir maraq var. Həqiqətən alqışlayıram onları da burdan. Maşınların hamısı deyil bunlar, indi yığışacaqlar hamısı, yavaş-yavaş yığışacaqlar. Heydədə avye. Heçinə, indi oturub bir dənə çay içəcək. Gəlmişik, yığışdıq indi bura. Kim sala bildi maşını saldı, sala bilməyəndə qaldı çöldə, hələ biz də çöldə qalmışıq. Vəbşim, vəziyyət budur. Poligon. Bu çıxa çöldə, bu çıxa. Əslində yerləşmək olardı, bu maşınların bəziləri olmasaydı yerləşdirmək olardı.
Səliqəli saxlasaydı, səliqəli saxlasaydı təbii ki yerləşdirmək olardı. Bir neçə dəqiqə sonra. Edə yerlənirsən ha özün üçün. Dincəlirsən ha? Dincələyirsən. Dincəlmək babudur, hə? Odur da. Odur, özüdür. Odur, özüdür. Görürəm. Bəh, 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 dincəlirik. Sən o, ən gözəl budanma haqqı. Qəşək də dincəlirsən. Başqa səhbətlər də yoxdur. Bala-bala indi hamı yığışır. Heydər Əliyev mərkəzindəyik. Nə yığışsınlar, gəlsinlər, düzdəyə belə. This one strong should be labeled as a hazard. Some of y'all niggas hot psych, I'm gassing. Clowns, I spot them and I can't stop laughing. Easy come, easy go, we be gonna be lasting. Jealousy, let it go, results could be tragic. Vlogu mən təqdim edirəm sizə. Şamil Mehtizadi deyək, şəkil çəkir. Bəli, gəlmişik. Bura, gördüyünüz kimi. Həmişəki kimi. Uşaqlar, bugünkü günümüzdə bu qədər idi. İnanıram ki, maraqlı keçdi. Siz də videomu bəyəndiniz. Mənim üçün həqiqətən çox maraqlı keçdi. Azərbaycanda görmədiyim retro, sovet, köhnə maşınların hamısını bugün gördüm. Hamısı olmasa da ən azından nəyisə gördüm. Yəni, maraqlı maşınlar var idi həqiqətən. Yəni, düşünməzdim ki, bizdə Azərbaycanda yəni, belə sayılıb seçilən barmağına göstəriləcək bir maşınlar var. Həqiqətən günümü çox bəyəndim. Aşağıdan çıxan İnstagram hesabını takip atmağı unutmayın. İndi də 011-in içindəyik, gedirik üzə evə tərəf. Belə bir şeydir. Əgər incələməsini istəyirsinizsə, bunu aşağıda like ataraq bildirə bilərsiniz. Əgər normal like gəlsə bu videoya, bunu incələməsini inşallah çəkəcəm. Nəsə uşaqlar, bu günlük bu qədər. Sağ olun, salamat qalın.